Salam hörmətli kanal izləyicilərimiz. Bugün biz Xırdalan şəhəri Kristal Abşeron yaşayış kompleksində satışa çıxmış yeni bir 2 otaqlı mənzillə tanış edirik. 12 mərtəbəli binanın 7-ci mərtəbəsində yerləşir. Ümumi sahəsi 60 kvadratdır. Bina tam yaşayışdır. Qaz kupçə ilə təmin olunub. Mənzildə də yaşayış var. Mənzilimiz əşyalı satılır. Bu gördüyünüz belə bir dəhlizidir. Burada giriş qapısını görürsüz. Şirkət etdiyi təmir deyil, şəxsi istifadə üçün təmir olunub. Metlaq olan hissələr isti döşəmədir. Qapılar şirkət qapısı deyil, bahalı qapılara qoyulub. Və başlayaq otaqlardan. Burada bizim yataq otağımız yerləşir. Mənzildə görünən bütün əşyalar elektrik avadanlığından başqa hamısı qiymətə daxil evin içində qalır. Qiymət çox münasib qiymət qoyulub, işıqlı otaqlardır. Kombisi hazır işləyən vəziyyətdədir. Gördüyünüz belə bir yataq otağıydı. Burada sanitar qovşağımız yerləşir. Aksesuarlar, duş kabini, hamısı öz qaydasında, öz yerində. Burada bizim mətbəximiz. Mətbəx mebeli qiymətə daxil evin içində qalır. Xaladelnik, paltar yuyan, televizor, kondisionerdən başqa. Mətbəxdən balkona çıxışımız var. Geniş balkondur. Kombisi balkondadır. Hazır işləyir. Su qaz işıq daima var. Bina lifti işləyir. Tam yaşayışlı binadır. Və keçək. Qonaq otağını sizə göstərim. Bu gördüyünüz qonaq otağımızdır. Əşyalarla bir yerdə qiyməti 72 min manatdır. Çox gözəl təmir olunub. Orta mərtəbə, orta mənzil, ulaboy deyil, qiymət 72 min manatdır. Mənzil haqqında ətraflı məlumat üçün elanın altında telefon nömrələrimiz qeyd olunur. Zəng vurub dolğun məlumat ala bilərsiniz. Bu günə bu qədər. Sağ olun.